Hürmetli seyirciler, 2020. yıl Azerbaycan tarihinde hususi kızıl harflerle yazılacak bir döneme çevrildi. Məhz 2020. ilde Müzəffər Azerbaycan ordusunun Ali Başkomandanı karar kabul etti ve həmin karara esasen 30 illik işgal həsrətində olduğumuz Qarabağın azad olunması hayata geçirildi. Məhz 44 günlük müharibədə erməni faşizmi və eləcə də Azərbaycan ərazilərinə göz dikmiş qəsbkarlar məhv olundu. Və məhz Azərbaycan xalqının qüruru özünə qayıtdı. Lakin çox təəssüf hisslə qeyd etmək istəyirəm ki, bu qərarın qəbul olunmasını həyata keçirməklə Azərbaycan ordusu, Azərbaycan xalqı eyni zamanda itkilər verdi. Lakin bu itkilər bizim üçün ən böyük şəhidlik adına ucaldılar. Və mən öz tərəfimdən belə qərar qəbul etdim ki, bu şəhidlərin əbədi adlarının yaşaması üçün biz hamılıqla çalışmalıyıq. Və bugün təmsil etdiyim 89 saylı Göyçay Ağdaş seçki dairəsində 19 şəhidimizin adını əbədiləşdirmək üçün onların yaxınlarından, valideynlərindən, qürurlu şəhid analarımızın iştirakı ilə məhz qısa bir filmin hazırlanmasının ərsəyə gəlməsinə qərar verdik ki, onu da siz seyircilərin ixtiyarına bıraxaq. Burada isə əsas məqsədimiz şəhidlərimizin hər an anmaq, onların ruhu qarşısında hər an baş əymək və eyni zamanda onların şəhid adını əbədiləşdirməkdir. Və mən düşünürəm ki, biz bu filmə baxmaqla bir tərəfdən qürur hissi keçirdəcəyik, digər bir tərəfdən isə biz yeni nəslimizi, Azərbaycanın gələcəyini, Azərbaycanın müstəqilini bundan sonra da öz imkanlarımız çərçivəsində qoruyaraq Azərbaycan xalqının başını uca edəcəyik və bundan sonra da Azərbaycan xalqının firavan yaşaması üçün, müstəqil Azərbaycanın qorunması üçün əlimizdən gələni edəcəyik. Qarabağ Azərbaycandır.